adam İrandan gəlib. Əjdaha kimi də cavabını verdi. Məndən də 4 manatı qopardı. Bir dənə bu üçün zəhmət olmasa. Alqışlar, alqışlar. Mikonem alqış. Mana, Jennifer Lopez deyən. Baba, stop. No. 1 2 3 4 Ya. Jennifer, ya senden sonra tebrik edeyim de. Tebrik ederim. 4 bat. Eşk olsun. 4 batı apardın. Güle güle xərcləyəsən o 4 batı. Buradan da nə ürək sözüm var, bir dənə də dinən bizim kanala. Çox Azərbaycanlı adamların lap qocasından ta uşaqlarından hamısını söyərəm. Söyərəm yəni? Ürəyim gedir də onlara. Yəni bir dəqiqə yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Var olun.